Salam, hörmətli izləyicilər. Bu Qəbələ şəhər Qum kəndində yerləşən Alban kilsəsidir. Bu kilsənin özünə məxsusluq bir qədim tarixi var və çox mürəkkəb iç görünüşü var. Çox mürəkkəbdir. Amma bu kilsə, demək olar ki, təxminən 1000 illik bir tarixə sökənən bir kilsədir. Çünki bunun arxitektur baxımı və bu daşların kəsilməsi, yonulması sistemi bir də onu göstərir ki, heç də qədim deyil. Sözsüz dövlətimiz tərəfindən də burada bərpa işləri, yenidən qurma işləri aparılıbdır və daha da müasir zamana uyğunlaşdırılıbdır. Bu da o deməkdir ki, dövlətimiz bizim qədim tarixi abidələrimizlə hər zaman maraqlanıb və onun bərpasını öz üzərinə götürərək təmir edib, müasir formada insanların öhdəsinə buraxıbdır. Bax, budur. Bir gözəllik. Bir də qadınlar başına bağlamaq üçün içəri girəndə. Sırf bunu Xristiyan dini abidə kimi formalaşdırıblar. Amma bunun bu formada formalaşdırılması təqdiri hal deyil. Heç də qəbul ediləsi hal kimi sayılmır. Bir də bir dənə çəkəyəm, ümumiyyətlə. Ya, İlqar. Nə var ki? 550. Tanrı popülərləşirsiniz də, qoyacam YouTube-a. Hamı görəcək. Gedir, fotosesiyanı da çəkirdim. Arda da? Fotosesiyanı, ümumiyyə fotosesiyanı. Biz şuan burada, buraların şəkilidir də. Daha, o problem yoxdur, nada tamam. Ama çöbeyi biraz mürəkkəbləşdiriblər. Ben istediğimi bilirəm da. Bunu? Vurmalıydı. Ben de elə bilirəm. Burada vururum.